Övlad həsrəti ilə gözü yol çəkən, min arzu itirib bir güman ikən, yox, bütün yanlış ümidini Tanrıya dikən, bir ana fəryadı kövrətdi məni, min ana sevinci yaşadacaqdır. Acı rüya olub sanki gördüyüm, dərdə şərik olub ümid verdiyim, nəsiyyət istəyib ərz eylədiyim, ağsaqqal giliyi kövrətdi məni, körpə qığıltısı yaşadacaqdır. Sevincli günlərin olmadı sanı, fırtınalı qışla keçdi hər anı, bu işdə günahkar sandım dünyanı, çəkdiyim əzablar kövrətdi məni, yazdığım misralar yaşadacaqdır. Ağlamaq dərdlərə söylə çarəmi, Tanrı eşidirmi görən naləmi, xar bülbül ətri dəldi sinəmi, bir vətən həsrəti kövrətdi məni, qələbə müjdəsi yaşadacaqdır. İnşallah o böyük qələbəni qazanandan sonra daha gözəl şeirlərimiz dünyaya gələr.